Gazeller. Əgər məhşər günü mən görməsəm ol Həqqi Təalanı, inan ki, yandırar ahim behişt adlı o üqbanı. O məstanə gözünlə kafərə dönmüş saçım billah, çıxardar başdan axır ki, həvai dini dünyanı. Əgər atsan üzündən sən inamın pərdəsin bir gün, İnan ki, yandırar vəhdət odu dünyada hər yanı. Qiyamət başlayar ol dəm ki, sərvi qamətin nagah, qədəm qoysa, xəcil etsə behiştə qədd-i zibanı. Nə vaxt ki, pərdələr qalxıb bütün batin əyan oldu, pərişan zülfünə bənzər behiştin huri qılmanı. Qapında sahil olmuşlar bir ali himmətə çatmış, bəyənmirlər təkəbbürdən o təxti tacı kəsrani. Gözüm olmaz gözəllərdə mənə bir an nəzər qılsa, əgər bu mülk mənanın pəri yüzlü o sultani. Münəvvər qəlbli insanın gözündə tar olur dünya, Salanda yada məcnun tək xəyali zülf-i leylani. Nəyimi qüdrətinlə sən bu nəfsin tilsimin sındır, O Musada nə möcüz var sala heyrətə insani. Gətir, ey saqi vəhdət, mənə ol mey dolu cami, Bizə onsuz nə lazımdır həyatın işrəti kami? Gətir, saqi o cami ki, ona canım nisar etdim, Tapır insan nisar etmək təriqin məsli əyyami. Mən ol İsa nəfəs xızram ki, zülmətdən kəm aldım bil, Həyat-ı cavidan tapdım, tapa bilməz onu hamı. Gətir cami, sual et, Musa tək bir surətin göstər. Çıxart başdan bu sirri ləntərani tək bir eyhami. O saf meydən bizi saqi, amandır etmə məhrum sən. Sənin uğrunda söndürdüm cavanlıqda yanan şami. Bu dünya qədrimi bilməz, nə etmək böylədir əyyam. Məta müftə ələ düşsə, bəyənməz hindinər xami. Yəqin ki, taqət-i huşun gedər əldən nəyimi mən. Sənə gər aşkar etsəm, o gizli eşq-i ilhami. Fikir edər cəhanda, görə bilsin xudanı, Axı heç kəs axtarmır insanda bu nişanı. Bizik iki aləmdə ilahiyə sərçeşmə, Bu sirrə vaqif etdik rindani basəfani. Ey mənindən xəbərsiz, bir özünə nəzər qıl, Gəl bu dünya üzündə kəşf eyləsən bəqani. Cami cəhan nümani, soruşma bundan ondan, axtar öz varlığında, sən ol cəhan nümani. Yalan sözdür deyərlər, tanrı ölməz, dirilməz, bu ölmək, bu dirilmək, faş etdi o yalanı. Yoxsulluq ilə rintlik, ən ali bir məqamdır, qul eyləməz təkəbbür bu məqamda olanı. Nəyimi sən özündən keçsən məram yolunda, Məni gözünlə hərdəm görəcəksən xudani.
Fəzilullah Nəiminin şeirlərini dinlədiniz. Şeirləri Balaş Azəroğlu tərcümə edib. Thank you.